Salam, hər vaxtınız xeyirli olsun. Hafiz Yaqubun kitabından ədəd məsələlər bölməsi üzrə növbəti mövzu 14-cü mövzu saat məsələləri mövzusuna aid çalışmaların izahına davam edirik. İzahına keçirik daha doğrusu. İzaha keçməzdən öncə saat məsələləri haqqında, saat haqqında qısaca olaraq məlumat vermək istəyirəm. Bilirik ki, saat nədir? Saat zaman vahididir. Əlbəttə ki, zamanı biz saatla ölçürük. Amma saata qədər olan kiçik zaman vahidləri var ki, bunlar saniyədir, dəqiqədir, daha sonra saat gəlir. Saatdan böyük zaman vahidləri var. Bu nədir? Sutkadır. Yəni bir sutka 24 saat, 24 saata bərabərdir. Daha sonra, yəni ki, bir sutka bir gün deməkdir. Günlər birləşir, nə olur? Həftələr yaranır. Bir həftə 7 gündür. Daha sonra da aylar yaranır ki, aylar da 30, 31 fevral ayı isə bəzən 28, 28 bəzən hər 4 ildən bir isə 29 olur. Yəni bu haqda qısaca olaraq məlumat vermək istədim. Fəsillər, yəni artıq gedib həyat bilgisindən çıxmaq istəmirəm. Yəni o qədər irəli getməyə də ehtiyac yoxdur. Sadəcə məlumatımız olsun ki, saat nə qədərdir? Saat 1 saat neçə dəqiqədir? 1 dəqiqə neçə saniyədir? Bilirik ki, 1 dəqiqə saniyələrdən ibarətdir və 1 dəqiqə 60 saniyəyə bərabərdir. O cümlədən 1 saatda 60 dəqiqəyə bərabərdir. Yəni 60 dəqiqə intervalında dəyişir 1 saat. Amma sutka isə bir sutka 24 saata bərabərdir və bu sutkalar birləşir, günlər, günlər birləşir, aylar, aylar da birləşir, nələr yaranır? İllər yaranır ki, bir ildə 365 gün, əgər ki fevral 29 olarsa 366 gün olacaq. Zaman vahidlərinin hesablanması qaydasını biz bugün keçərik. Bizə yəni ki bundan önəmli olan zaman vahidlərinin, yəni saatın, dəqiqənin hesablanması lazımdır. Saatı, dəqiqəni bir neçə yoldan hesablayırlar. Bəzən məsələn ki dəqiqə və saat olarsa, nə edirlər? Saatı dəqiqəyə çevirirlər. Dəqiqələri hesablayıb yenidən saata çevirirlər. Amma biz bu günləri nə edərik? Biz bu günləri bizə lazım olan saatları dəqiqəyə çevirməyi öyrənərik. Deyək ki, belə bir şey yazaq. 8 saat 35 dəqiqə. Saat beləncə bu cür yazaqdır. Yəni nöqtə qoyuruqsa, deməli nöqtədən sol tərəfdə saatdır, digər tərəfdə saniyədir. Dəqiqədir. 8 saat 35 dəqiqədən çıxırıq. 6 saat 50 dəqiqəni. Artıq burada biz nə edirik? İlk öncə deyim ki, dəqiqədən dəqiqəni, saatdan saatı çıxmaq lazımdır. Amma necə edirik? 35-dən 50-ni çıxmaq çətindir, bir qədər hesablanması. O zaman nə edirik? Diqqətdən qulaq asın. 8 saat 35 dəqiqədən 1 saatı, yalnızca 1 saatı dəqiqəyə çeviririk. Bizə 11 saatı lazım ki, dəqiqəyə çevirək. Digərinin dəqiqəsindən çox olsun. 1 saatda 60 dəqiqə olduğuna görə o zaman 1 saatı çevirdik. Saatda nə qalacaq? 7 saat qalacaq. 1 saatimiz də 60 dəqiqə olduğuna görə 60-ı nə edirik? Əlavə edirik. 35-in üzərinə bu deyəcək 95 dəqiqə. Deməli nə olacaq? 8 saat 35 dəqiqə ilə 7 saat 95 dəqiqə bərabərdir. Bundan sonra nə edirik? 6 saat 50 dəqiqəni çıxa bilərik rahat şəkildə. Dəqiqədən dəqiqəni, saatdan da saatı çıxırıq. O zaman nə edirik? 95-dən 50-ni çıxarıq, qalacaq neçə? 45. 7-dən də 6-nı çıxırıq 1. Deməli nə oldu? 1 saat 45 dəqiqə. 8 saat 35 dəqiqə ilə 6 saat 50 dəqiqə arasında da nə qədər fərq var? 1 saat 45 dəqiqə fərq olmuş oldu, bunu tapdıq. Yəni bu şəkildə hesablayarak, saniyə də olarsa, deyək ki, əgər ki olsaydı ki 8 saat 35 dəqiqə, deyək ki 20 saniyə çıxılsın, məsələn ki 3 saat 50 dəqiqə 45 saniyəni çıxmış olsaydıq necə eləyərdik? Yəni bu da eyni qayda ilə saat elə bir ki dəqiqədən birini çevirərdik saniyəyə, saatdan da birini dəqiqəyə çeviririk. O zaman qalacaq 7 saat. 35 dəqiqədən birini vermişik. Burada nə qalıb? Burada 35 qalmayıb, 34 qalıb. O da 60-ı gəlsə artıq 94 olacaq. Düzdürmü? 94 dəqiqə. Bir de dəqiqəni saniyəyə çevirmişdi, vermişdi bura 60, o da 20, 80 saniyə. Deməli nə oldu? 8 saat 35 dəqiqə, 20 saniyə, 7 saat 94 dəqiqə, 80 saniyəyə bərabər. Bundan sonra artıq nə edirik? Digərinin olduğu kimi yazaq 3 saat 50 dəqiqə 45 saniyə. Çıxa bilərikmi? Rahat çıxa. Saniyədən saniyə, dəqiqədən dəqiqə, saatdan da saatı çıxırıq.
İlk öncə elə başlayaq ki, dəqiqədən dəqiqədən 80-dən 45-i çıxdıq, neçə qalacaq? 35 qalacaq. 35 saniyə 94-dən 50 çıxdıq, qalacaq 44 dəqiqə. Yerdə də saatı çevirəndə 4 saat 44 dəqiqə 35 saniyə eləyir ki, bunların fərqi. Yəni bu şəkildə hesablayarıq. Qalanı isə artıq məsələnin şərtində deyilənlərə əməl etmək lazımdır ki, nələri bizdən istəyirlər, onlara diqqət yetirmək lazımdır və diqqət eləyib neyləyərik? Artıq saatlar fərqini və yaxud da bunların toplanması da bu cürdür. Deyək ki, toplanmasına aid birini. Deyək, bunu toplayaq eyni olan. 20 ilə 45-i topluyuruq. Neçə eləyəcək? 65 eləyəcək. Düzdür mü? 65. 35 ilə neyləyirik? 50-ni topluyuruq. Bu da eləyəcək 85 dəqiqə. 8 ilə də 3-ü topluyuruq. Bu da eləyir 11. Hə, indi neyləyirik? Diqqətdən qulaq asın. Deməli, biz 11 saat 85 dəqiqə 65 saniyə. Bu biraz saniyədən çoxdur. Bir hər nə 60 saniyə, nə də 1 dəqiqədir. Bu 60 saniyəni buradan götürürük. Burada sadəcə 5 saniyə qalacaq. Bu 1 dəqiqəyə çevirdik, verdik bura. Bu oldu 85 idi, oldu 86. Bu 86-dan da 60-ı nəyə verərik? Saata verərik. 86-dan 60-ı verdik, nə qaldı? 26 qaldı. Sırf bu da 26. Birim vermişik axı 11-ə. 11 idi, bir dənə verdik bura. Oldu neçə? 12. Deməli nə olacaq? 12 saat 26 dəqiqə 5 saniyə. Yəni bu şəkildə də digərlərini hesablamış olaraq inşallah çalışmaların həlli zamanı diqqətli olsaq. Düzdür, çox az çalışma verib, 2-3 çalışma verib, neçə çalışmadı? Təqribən 4 dənə çalışmadı yəqin ki, 4 çalışmadı. Amma ki, bununla bitmir. Bundan sonraki dərslər artıq ədəd məsələlərini, müxtəlif ədəd məsələləridir ki, orada saat məsələlərinə aid də çalışmalar mütləq yer alacaq. Və neynirik? O çalışmalar qarşımıza çıxdıqca, bundan əlavə müxtəlif müəlliflərin də vaxt, zaman vahidlərinə aid kitablarda çalışmaları var. O çalışmaları da qarşınıza qoyursunuz. Yəni ki, dəyişəcək bir şey olmayacaq. Biz yolu biliriksə, istənilən bir kitabı işləməyi bacarmalıyıq. Onsuz da buna aid testlər olacaq. Çalışacağım ki, saat məsələlərinə aid testləri daha çox test hazırlayayım ki, bundan daha çox yararlanaq. Çox sağ olun. İndi isə keçirik nəyə? Video izaha, çalışmaların izahına. Bağışlayın. Bir qədər buranı silək. Davam edirik. İlk çalışma 151. 151-də nə yazır? Yazır, Zülfiyə sualları yazmaq üçün 3 gün işlədi və cəmi 9 saat 40 dəqiqə vaxt sərf etdi. Birinci və ikinci gün o 5 saat 55 dəqiqə. Birinci və üçüncü gün isə 6 saat 20 dəqiqə işlədi. Zülfiyə ikinci və üçüncü gün nə qədər vaxt sərf etmişdi? Biz ayrı-ayrılıqda neyləyirik? Birinci və ikinci və üçüncü günləri tapmalıyıq. Daha sonra bilərik. Necə taparıq bunları? Diqqətlə fikir verir sizə. Burada birinci və ikinci gün nə qədər vaxt sərf etdiyi məlumdur. Burada üçüncü gün yoxdur. Yəni, ümumi vaxtdan birinci və ikinci günlərin birinci və ikinci gün sərf olunan zamanı çıxsaq nə? Üçüncü günü taparıq. O zaman yazırıq bura üçüncü gün. Üçüncü gün nə qədərdir? Ümumi zaman nə qədər? 9 saat 40 dəqiqədir. Yazırıq 9 saat 40 dəqiqə. Çıxırıq burada nəyi? 5 saat 55 dəqiqəni. 5 saat 55 dəqiqəni. Neyiniriz burada? Biraz diqqətli olaq. 40-dan 55 çıxa bilmirik. 1 saati çeviririk nəyə? Dəqiqəyə çeviririk. O qalacaq burada 8 saat. Neçə? Olacaq 60 dəqiqəni verdik. Olacaq 100 dəqiqə. 8 saat 100 dəqiqə çıxılsın. 5 saat 55 dəqiqə. 100-dən 55 çıxdıq. Neçə qalacaq? 45 dəqiqə burada qaldı. 8-dən də 5-i çıxırıq. 3 saat. Deməli 3-cü günü tapdıq mı? 3-cü gün. Düzdür mü? Yazdım. Neyse, bildik ki bu üçüncü gündü. Bu oldu üçüncü gün. İndi neyin iriş? İkinci günü tapırıq. İkinci gün bize lazımdı. Deyir ki Zülfiye ikinci ve üçüncü gün ne kadardı? İkinci hisseye bakaq burada. Yazır ki birinci ve üçüncü gün 6 saat 20 dakika. Yani burada birinci gün var, üçüncü gün var. İkinci gün yoktu ki. Yani ümumi saatlerden 9 saat 40 dakikadan birinci ve
Üçüncü günleri çıxsaq yerdə nə ikinci günü tapmış olarıq. Yenə də çıxaq burada. Neyniyək? 9 saat, yəni ümumi saatlar 9 saat 40 dəqiqə çıxırıq. Neçəni? 6 saat 20 dəqiqə. Yəni 6 saat 20 dəqiqə. Burada artıq dəqiqələr də, saatlar da çox olduğuna görə çevirməyə ehtiyac yoxdur. 40-dan 20-ni çıxarıq, qalacaq 20. 9-dan da 6-nı çıxırıq, 3 qalır. Deməli 3 saat 20 dəqiqə. Bu da neçənci gündə oldu? İkinci gün. Ümumi, yəni ki, bizdən soruşur ki, ikinci və üçüncü gün nə qədərdir? O zaman ikinci gün nə qədər idi? 3 saat 20 dəqiqə yazırıq. 3 saat 20 dəqiqə. Üstəgəl, üçüncü gündə 3 saat 45 dəqiqə. 3 saat 45 dəqiqə. Topluyuruq bunları. 20-nin üstünə 45 gəlsə, eləcə 65. Üçüncü sene 3 geldi 6. Burada 65, 60'dan yukarı olduğuna göre 60 dakika çıxırıq veririk. Yani ki 60 dakikanı saata çeviririk. Kalacak ne? Olacak 7 saat 5 dakika. İşte, demeli 7 saat 5 dakika da ne oldu? İkinci ve üçüncü gün vaxt sərf etmiş oldu Zülfiye kitabı okumağa. 7 saat 5 dakika da hansı variantda var? B variantında göstərilmişdi. Mənə elə gəldi ki, qaranlıq qalacaq bir şey olmadı. Yenə də deyirəm, biz ümumi saatlardan verilmiş birinci və ikinci günü çıxsaq, yəni orada necə deyərlər, adı yazılmamış o üçüncü günü tapırıq və yaxud da birinci və ikinci günü orada nə deyirlər? Birinci və ikinci günü birinci və üçüncü günü çıxsaq, adı yazılmayan ikinci günü tapmış oluruq. Bu qədər. Keçək digər çalışmalara. Biraz silək, çox aşağı düşdük. Üzrlü sayın, bir qədər çox geri getmiş olduq. Devam edirik. Növbəti çalışma 152. Görək 152-də nə yazır? Yazır. Rauf saat 8:20-də evdən çıxıb şöbəyə getdi. O 9 saat işlədi. Rauf evdən şöbəyə getməyə və qayıtmağa 40 dəqiqə vaxt sərf etmişsə, o saat neçədə evə qayıtdı? Bilirik ki, evdən saat 8:20-də çıxıb. Yolda olub, yəni gedib gəlməyə 40 dəqiqə vaxt sərf edib. Yəni ki, hələ ki işləmədiyi vaxt, yəni ki gedib məsələn işdə olduğu vaxtı bilirik 9 saat. Hələ ki o 9 saatı qoyaq qırağa. Görək ki sırf işləyənə qədər, məsələn ki işdə olan müddət nə qədər hesablanır? Və yaxud da belə eləyə bilərik. 9 saat nə idi? İşdə olub, 40 dəqiqədə yolda olub. Ümumilikdə tapırıq ki 9 0 0 üstəgəl 0 saat 40 dəqiqə. Bu da eləyəcək 9 saat 40 dəqiqə. Deməli, ümumilikdə 9 saat 40 dəqiqə nə olub? İşdə gedib gəlmək və işdə olmağı, yəni ki evdən çıxıb yenidən evə qayıtmağı 9 saat 40 dəqiqə çəkib. 8:20-də çıxıb evdən. 9 saat 40 dəqiqədən sonra evə qayıdıbsa nə qədər vaxt sərf edib? 8:20 üstəgəl 9 saat 40 dəqiqə nə qədər vaxt keçdi üstündən? Saat neçə oldu? 20 üstüne 40 gələrik 60. 8 üstüne 9 gələrik neçə eləyəcək? 17. 17, 60. Bu 60 dəqiqəni də saata çevirəndə nə olacaq? 1 saat olacaq ki, bu 1 saatı da verərik 17-nin üzərinə eləyəcək 18, 0, 0. Deməli, evə qayıdacaq saat 18, 0, 0-da. Bu da A variantında göstərilmişdir. Yenə də deyirəm, yəni ki, biz eləyə də bilərdik, belə də eləyə bilərdik. Hələ bu 9 saatı qoyaq qırağa. 8 saat 20 dəqiqə. Bir 40 dəqiqə yolda olduğunu da gəlsəydik, olardı 0, 40-ı da gələrdik. Bir dəfə olacaqdı 9 saat, 9, 0, 0 eləyəcək. Sonra da nə eləyərdik? Növbəti dəfə 9 saatda işdə olduğunu gələrdik. Bu biraz çaşdırıcı olacaq deyə. Yəni bu yolla da etmək olar. Amma ki, sırf nəyi tapdıq? Evdən çıxdı 9 saat işdə. 40 dəqiqədə yolda. Ümumilikdə tapdıq ki, 9 saat 40 dəqiqədən sonra bu adam evə qayıdıb və evə qayıtdığı saatda tapmaq üçün evdən çıxdığı saatın üzərinə evə qayıdana qədər yolda olduğu, işdə olduğu zamanın hamısını gəldik. Əlavə neçə oldu? 17 saat 60 dəqiqə elədi ki, bunu da zaman, yəni ki, saata tam saatı 60 dəqiqəni də saata çevirdik. Bu da elde neçə? 18
Saat elədi ki, 18:00-da daha doğrusu evə qayıtmış oldu. Bu qədər keçiriş növbəti çalışmalara. Növbəti çalışma o 153. 153-də nə yazır? Yazır, sexdə işləyən Ceyhun işi saat 7:30-da başlayıb, işi 21:15-də qurtardı. O istirahətə 2 saat 45 dəqiqə vaxt sərf etmişsə, neçə saat işləmişdi? Bu 2 saat 45 dəqiqə istirahətə sərf elədiyi vaxt hələ ki bizə lazım deyil. Bunu qoyaq qırağa. Deməli 07:30-da başlayıb 21:15-ə qədər işdə olub. Nə qədər vaxt işdə olub? Yəni ki bu istirahət də zaten bir yerdə hamısı. Görün neçə saat işləyib? Yəni ki 21:15-dən 07:30 çıxsa bu arada olan fərq qədər işləmiş olacaq. Çıxırıq 21:15-dən neçənin 07:07:30-u. Burada nə edirik? Artıq 21-dən 07:15-dən 30 çıxmaq olmur ki. Bunu nə edirik? Çeviririk. 1 saatini çevirəcək dəqiqə. Bu da olacaq 20 saat 75 dəqiqə. 20:75-dən çıxarıq nəyi? Artıq indi 07:30-u çıxa bilərik. 75 75-dən 30 çıxsa qalacaq 45. 20-dən də 7-ni çıxanda neçə eləyir? 13. Deməli 13 saat 45 dəqiqə nə olub? İşdə olub. Bundan neçə saatin işləyib bizdən deyir ki, neçə saat işləmişdir. Burada nə var? İstirahət elədiyi, yemək yediyi vaxtlar hamısı bir yerdə. Yəni işdə olduğu vaxt 13 saat 45 dəqiqədir. Bu işdə olduğu vaxtın 13 saat 45 dəqiqənin neçə saat? 2 saat 45 dəqiqəsini nəyə sərf eləyib? Dəqiqə vaxt sərf etmişdi, nə? İstirahətə vaxt sərf eləmişdi. O zaman çıxırıq istirahəti. 5, 45-dən 45 çıxsa qalacaq 0 dəqiqə. 13-dən də 2-ni çıxırıq, eləyəcək 11 saat. Deməli 11 saat vaxt sərf eləmişdi ki, bu da C variantında verilmişdir. Bu qədər. Keçiriş növbəti çalışma 154-dür. Görək 154-də də nə yazır? Yazır ki, 3 saatin 6'da 5 hissəsi neçə dəqiqədir? Əvvəlcə 3 saatı çeviririk dəqiqəyə, sonra da 6'da 5 hissəsini taparıq da. 3 saat bərabərdir. 1 saat nədir? 60 dəqiqədir. Onda 3 vurulsun 60 bərabərdir 180 dəqiqə. Düzdür mü? Bildik ki 180 dəqiqədir. 180 dəqiqənin 6'da 5'i. 6 nədir? Neçə hissəyə bölündüyünü, 5 dəqiqə neçəsinin, yəni bu hissələrdən neçəsinin göstərildiyini, götürüldüyünü, bizə lazım olanı göstərir. 180 neyini yərik? 180-i bölərik 6 hissəyə. Bunun 5 hissəsi bizə lazımsa vurarıq 5-ə. Yəni ki 6-ya böləndə 1 hissəsini tapmış oluruq ki, onda 5 hissəsi lazımdır. Vurarıq 5-ə. Bu da bərabərdir. 180-i 6-ya böldük. Eləyəcək 30. 30-da 5-ə vuranda eləyəcək 150 dəqiqə. Bizdən nə soruşurdu? Bizdən soruşur ki, neçə dəqiqədir? Biz də dedik ki, 150 dəqiqə. Bu sonuncu çalışma çox qısadır. O qısa bir mövzudur. Amma ki testləri çox test yazacağam bundan. Bundan sonra da hələ ki ədəd məsələləri var. Ədəd məsələlərinə aid də çalışmalar hələ ki davam eləyəcək. Və bu ədəd məsələlərində olan müxtəlif çalışmalar ki var, onların da bir neçəsi, bir hissəsi, daha doğrusu bir ən azı bir 20-si elə ki zaman vahidi olan saata, saat məsələlərinə aid olacaq. Çox sağ olun. Videonu bəyəndinizsə bəyən düyməsini basmağı unutmayın. Bir daha təşəkkür edirəm.